2020 yılın dekabrında 62 nefer hərbi qulluqçu müharibə zamanı silahlı qüvvələrimiz tərəfindən azad olunmuş ərazilərdə terror, təxribat aktları törətmək üçün gizli kesit eləmişdilər. Xocavənd Nəsuhanlı kəndində kəndi tam olaraq yoxlayıb yenicə başa çatmışdıq ki, tapşırıq gəldi ki, ayın 14-də ki, siz 62 nəfərdən ibarət ermənilərin silahlı dəstəsini saxlayıb, onların Əlican kəndindən götürüb Bakıya nə aparmaq lazım? 30 nəfər şəxsiyyətlə hərəkət elədik həmin əraziyə. Bir tamamda başladıq gecə. Getdiyimiz anda yolda başqa bir şey fikirləşirdik. Fikirləşdik ki, bizim sayımız azdır, biz onları 62 nəfərə gətirsək, bunları əllərini, qollarını bağlasa bir-birlərinə. Getdiyimiz cırılarda gördük ki, cırılar çox ensizdir və bunlar oradan əgər kimsə çaya yıxılarsa, bizim dəstədən kimsə ayrılıb onları götürüb qalxmalı yuxarı. Bu da qrupun arasında sayı etibarını parçalama olacaq. Gördük ki, yox, biz bunları belə getirə bilmərik və fikirləşdik ki, bunları bir, bizim əməkdaş, üç, bunların əsirlər belə böldük və bunları bu yoldan gətirdik. Qarabağ Azərbaycandır. Gedəcəyimiz, qayıdacağımız yolları elə seçdik ki, onlar hansı ki o yollardan belə deyik də istifadə etməmişdilər. Çünki bunların həmin ağazları öyrənib harada qaçmaq planı ola bilərdi, ya hansı bir hərəkət edə bilərdilər ki, bizə çətini yaratsınlar. Mühafizəni təşkil edir də, bunları təhlükəsini tam təşkil edir də, yol boyu hərəkətimiz davam edirik. Müharibə demək olar ki, bir aydır bitmişdi. Hərbi terror birləşmələri həmin o silahından, susatından həmin ərazidə öz postlarında qalmışdılar. Biz fikirləşdik ki, ola bilər ki, bizim bilmədiyimizdə, yəni ki, bizim yerini təsbit eləmədiyimizdə postlarından ya hansı bir silahlı terror birləşmələrin yanına keçərik, onlar bizi görərlər, bizi pusuya salarlar, əsirləri azad etmək istəyərlər. Ya da əsirləri öldürə bilərlər ki, 62 nəfər erməniləri müharibədən sonra biz onları qətlə yetirdik, bu təxribatı belə deyək, lazımsa dövlətin üzərinə atıla bilərlər. Əvvəlcədən bizim Sustayan Naxtırın bir dəstəsi Kəlbəcər ərazisinin dəmir dağ yüksəkliyi ərazisində yerləşmişdi. Əvvəlcədən məlumatlarımız var idi ki, hansı bir terror təxribat hadisələri yerinə yetirə bilərlər. 27-ci gecəsi müşahidə apardıq ki, bir dəstə dövlət sərhədini kesməyə cəhd edir və istiqamətləri təminat yollara tərəfdir. Biz onları baxdıq ki, qrupun hərəkətində müəyyən edirik ki, bunlar adi bir əsgərlər deyirlər, həbislər deyirlər. Tam mühafizəni götürərək, belə deyək də, hərəkət edirlər. Biz həbisləri hərəkətini görəndə fikirləşdik ki, bu peşəkar xüsusiyyətlərdir və biz bunları imkan verdik ki, biraz bizə dərinə tərəf hərəkət edəsinlər. Özüz onların arxası hissəsini keçəndə mühasirə saldı və 6 nəfəri saxlanıldı. Məlum oldu ki, bunlar həmin bizim təminat yollarımıza və mövqələrimizin arxa yollarına tank əleyhinə və piyada əleyhinə minalar düşürlər. Saxlanılan vaxtı onların əllərində
demək olar ki, mina yox idi, yəni ki, tulamışdılar. Biraz danışdıqdan sonra hava da asıldı. Hara mina bastırmışdı, onları da yerlərini göstərdilər, biz onları çıxartdıq oradan.